Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətində Ruben Vardanyan barədə davam edən cinayət işi üzrə Bakı şəhəri səbail rayon məhkəməsi tərəfindən qərar qəbul edilib. Qərara görə Ruben Vardanyanın həbsdə saxlanma müddəti uzadılıb. Cinayət işi üzrə Ermənistan vətəndaşı olan 1968-ci il təvəllüdlü Ruben Vardanyanın Cinayət Məcəlləsinin 214.1, 279.3 və 318.1-ci maddələri ilə nazərdə tutulan cinayət əməllərini törətməsinə əsaslı şübhələr müəyyən edilib. Xatırladığ ki, ötən müddətdə bir sıra beynəlxalq təşkilatlar və xarici media qurumları Ermənistan vətəndaşı olan yeganə milyarder kimi tanınmış, Rusiya Federasiyası vətəndaşlığından çıxmış, Ermənistan vətəndaşlığını qəbul edərək Qondorma Dağlıq Qarabağ Respublikasının dövlət naziri olmuş Ruben Vardanyanın müxtəlif ölkələrdə çirkli pulların yuyulması mexanizmləri barədə və digər əməllərini ifşa edən geniş araşdırma materialları ilə çıxış edib.